Yanvarın 31-də Tarif Şurasının növbəti iclası keçirilib. Tədbir zamanı Azərsu Açıq Səhmdar Cəmiyyətinin müraciəti müzakirə olunub və 1 kubmetr su təchizatının tarifi əlavə dəyər vergisi daxil olmaqla əhali üzrə Bakı, Sumqayıt, Xırdalan şəhərləri və Abşeron rayonu üçün 70 qəpik, digər inzibati ərazi vahidləri üzrə 60 qəpik, tullantı sularının axıdılması xidmətinin tarifi isə ölkə üzrə 1 kubmetr üçün 30 qəpik səviyyəsində təsdiq olunub. Qərar 2021-ci il fevralın 1-dən qüvvəyə minir. Su təchizatı və tullantı sularının axdırılması xidmətlərinin tariflərinə yenidən baxılmasına səbəb kimi son illər su təchizatının əhatə dairəsinin genişləndirilməsi, əhalinin fasiləsiz və keyfiyyətli su təchizatı üçün yeni infrastrukturların istismara verilməsi ilə əlaqədar elektrik enerjisi, mal-material, nəqliyyat və təmir xərclərinin artması, həmçinin səhmdar cəmiyyət üzrə işçilərin sayının və əmək haqqlarının yüksəldilməsi nəticəsində mövcud tariflərlə gəlirlərin fəaliyyət üzrə xərcləri qarşılamaması göstərilib. Bu sahədə mövcud olan problemlərin aradan qaldırılması, xidmətlərin keyfiyyətinin yaxşılaşdırılması, istehlakçıların keyfiyyətli və fasiləsiz içməli su ilə təmin olunması, su təchizatı və kanalizasiya sistemlərinin yenidən qurulması məqsədi ilə dövlət büdcəsindən hər il olaraq investisiya şəklində maliyyə vəsaiti ayrılır. Tarif tənzimlənməsində tariflərin mümkün olan aşağı səviyyədə saxlanılması, əhalinin optimal qiymətlərlə su ilə təmin edilməsi və s. kimi amillər nəzərə alınır. Azərsu Açık Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayil bildirib ki, hazırda qurumun 300 minindən çox smart kart tipli sayğacla təmin olunmuş əhali abonenti var. Bu tarif dəyişkənliyinə nəzər alaraq Azərsu Açık Səhmdar Cəmiyyəti müştəri informasiya sisteminə dəyişiklik edib. Yəni bu günləri vətəndaş gedib 50 manatlıq kartına su yükləmək istəsə, onun cəmi 100 manatın yükləyə biləcək. 40 manat isə artıq depozit ödənişi kimi bizim bazaya yönədiləcək belə növbəti günlərdə vətəndaşlar müraciət edib onu bərpa e, edə biləcəklər, amma yeni tariflərlə. Yəni belə deyək, bu günlərə bir limit qoymuşuq ki, yəni vətəndaşlar bu vəziyyətdə daha çox e, su yükləməsinlər. Yəni 10 e, manat yükləyə bilərlər, yəni 23 m³ su e, smart kartlarına, amma digər hissə isə ödədikləri o mənattan artıq ödədikləri istəyirsə artıq bizim bazamızda ödəxinin tapacaq onu depozit kimi qiymətləndiriləcək və növbəti nə vaxt istəsə o abonent yaxınlaşıb onu real suyata çevirə bilər amma yeni tariflərlə. Qeyd edək ki, tarif dəyişkənliyi məhdud su ehtiyatlarından daha səmərəli və qənaətlə istifadəyə sövq edəcək.